Mən bir yeni yerlə tanış olanda, yeni bir insanla tanış olanda onda Allahı axtarıram. Çünki Allah hər birimizə bir zərrə işıq qoyub və bizə şuur verib. Əgər o bizim düşünməyimizi, sorğulamağımızı istəməsəydi, o bizə şuur verməzdi. O bizi qoyun kimi yaradardı, elə axına qoşulub gedərdik. Və hansı insanda, hansı yerdə Allahın zərrəsini görsəm, işığını, orada dəyərlər görürəm çünki. Almaniyada da adicə həşəratlara belə qayğını görəndə insan heyran olmamış qala bilmir. Və ona görə də Berlində belə böyük bir kilsə var, ora getdim, orada diləyimi tutdum. Bütün dünya üçün sülh, əmin-amanlıq istədim, rifah istədim, müharibələrin bitməsini istədim, xeyrin qələbə çalmasını istədim. Çünki xeyir qalib gəlməsə, bu dünyanın sonu ola bilər. Ona görə də əzizlərim, Allahı müxtəlif cür adlandıra bilərsiniz. Siz Allah deyə bilərsiniz, mən Tanrı deyə bilərəm, Ruslar Bog deyə bilərlər, Amerikalılar God deyə bilərlər. Amma o birdir, vahiddir və hətta əsrlər öncə Hürufilərin, Nəsiminin dediyi kimi iki cür insan var, kamil və cahil insan. Kamil insan olan yerlər cənnətə dönür, cahil insan olan yerlər isə cəhənnəmə. Və o yerdəki huzur var, dəyərlər var, oranın kilsəsinə girməkdə çox asandır. Orada özünü çox rahat hiss edirsən və orada hiss edirsən ki, insanla Allah arasında heç bir ziddiyyət yoxdur. Tanrı sevgi, vicdan, ədalət, mərhəmət, barış deməkdir.